Seyid Əzim Şirvani millətimizə bərəkət verdi. Bu nə deməkdir? Bərəkət mübarək deməkdir, ruzidir, həm özünsən, qismətindir, sənin bacarığındır deməkdir. Seyid Əzim Şirvaninin yaradıcılığı bizim üçün mübarək oldu. Bu bərəkət isə Seyid Əzimə özündən əvvəlki dahilərdən gəlir. Xüsusən, yaxın şərqin yaratdığı ərəb dilində, fars dilində yazan böyük dahilərin əsərlərindən, birinci növbədə Nəsimidən gəlir, Füzulidən gəlir. Onun poeziyasında əyilməzlik, sığmazlıq motivləri xüsusilə öndədir. Seyid Əzim Şirvani elə bir dövrdə yaşayırdı ki, ruslar burada insanlara faciə yaradırdılar. Bu dövrdə Rəbiül Ətvar kimi dərsliyi yazmağı onun yaradıcılığında möhtəşəm hadisə idi. O, burada mollaları tənqid atəşinə tuturdu. Onun ölümünün səbəbini bəzən yazdığı bu əsərlə də əlaqələndirirlər. Onu sıxdılar, öldürdülər. Rəbiül Ətvar orta məktəb uşaqları üçün dərslik kimi nəzərdə tutulmuşdu. Əvvəlcə Tiflisə quberniya mərkəzinə təsdiq üçün göndərsə də, ona pis rəy verib geri qaytarırlar. Hətta buna görə Seyid Əzimi işdən də çıxardırlar ki, bu kitab dövlət üçün ziyanlıdır. Lakin özü Tiflisə gedib sübut etdi ki, bu əsl dərslikdir və yenidən işinə də qaytarmıldı. İşləmədiyi müddətdə də məvaciblərini alır. Sonradan Tiflisdən yoxlama gələrkən, bu dərsliyə görə Seyid Əzimi yüksək qiymətləndirmiş əməyini və ona səylərinə görə üstündə yazı olan medalla tərtib etmişdir. Ancaq ölümündən 10 gün qabaq o bu medalı alır. Bu dərslik hazırda Əl Yazmalar İnstitutunda mühafizə olunur. 19-cu əsrdə azərbaycanlıların yumulu gözlərini açan üç böyük şəxsiyyət Mirzə Fətəli Axundov, Seyid Əzim Şirvani, Həsən bəy Zərdabi olmuşdur. Seyid Əzim o şəxsiyyətlərdəndir ki, İstər elmi baxımdan, istər dini, istər mədəniyyət, istərsə də sənət baxımından həm şərqi daşıyır, qəzəllər yazır, həm də qərbin yeni ideyalarını, duyğularını özündə daşıyır. Bu sintezi özündə birləşdirən Seyid Əzim Puşkini haqqında şiir və tərcümələri yazır. Əkinci qəzeti ilə əməkdaşlıq edir, satiralar yazır. Seyid Əzim Füzulidən sonra tamam başqa bir dil yaratdı. Elə bir dil ki, 20-ci əsrdə yetişən şairlər ondan bəhrələndirlər. Vahid də həmin dilə istinad eləyib. Seyid Əzimin təşkirəsini, Şərq Ədəbiyyatı Ensiklopediyasını Puşkin rus xalqının nümayəndəsi olsa da çox yüksək qiymətləndirmişdir. Seyid Əzimin zəhmətidir ki, Abbas Səhət, Mirzə Ələkbər Sabir, Məhəmməd Hadi kimi şairlər meydana gəlmişdir. Hər kim eyləyirsə libasını müqəddər kəfənə, deyirəm cəngi vurub damə nüfuq bül vətənə. Burada deyir ki, hər kim öz paltarını kəfənə dəyişərsə, o iqtidarda olsa, elə bil, elə vətən sevgisinə əl vurur. Seyid Əzimdən 1172 şiir nümunəsi bizə gəlib çıxıb. Bu şiirlərin əksəriyyətində bütün millətini yalnız və yalnız elmə səsləyir. Günü gündən zəlili xar oluruq, mühnəti qüssəyə düçar oluruq. Bu qədər dərd kim olur hadis, ona bir elmlik olur bayis. Bir bəladır bu dərd nadami, ki onun elm olur dərmani. Yaxud, demirəm Rusya müsəlman, hər nə olsan yet əhli ürfan ol. Demə bu kafər ol müsəlmandır, hər kəsin elmi var o insandır. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 7 may 2019-cu il tarixli 211 nömrəli qərarı ilə Seyid Əzim Şirvani Azərbaycan Respublikasında əsərləri dövlət varidatı elan edilən müəlliflərin siyahısına daxil edilmişdir. Ey oğul, bil ki, Adəm ibikar, xüşk olan bir odundur, layiq illar. Bunu bizdən deyib dilər əqdəm, sənəti olmayan deyil adam. Puç olub getsə, dövlətin vayə, yenə sənətdir əldi sərmayə. Əgər ticarət üçün olmasa dövlət, sevgi hasil eylə bir sənət. Elindi əhli sənətin hünəri, elimsiz sənətin nədir səməri? Elimsiz sənətin nə miqdari, kari buzinə, mis nəccari.